Hər səhər tamaşaçıların görüşünə gələn mətbəxt verilişinin bəxti bağlanıb. Proqram yayımdan qaldırılıb. Rafael İskəndarov və Ceyhun Rəhimovun aparıcılıq etdiyi bu layihə ikinci mövsümündə ömrünü başa vurub. Bu şəhərdə layihəsinin rəhbəri Müşfiq Abbasov bildirib ki, yay mövsümünün başlaması ilə əlaqədar mətbəxt daha efirlərə çıxmayacaq. Verilişin bağlanmasının başqa bir səbəbi yoxdur. Payızda yeni bir layihə ilə izləyicilərin görüşünə gələcəyik. Adətən belə verilişlərin ömrü bir və ya iki mövsüm olur. Yeni layihələrimiz mütləq olacaq, deyə o bildirib. Müşfiq Abbasovun dediyinə görə mayın 28-də Moskvada bu şəhərdənin növbəti konsert proqramı təşkil olunacaq. Yayın sonuna doğru Naxçıvan, Gəncə və Lənkəranda yeni proqramla çıxış edəcəklər. Bundan əlavə noyabr ayında bu şəhərdənin 23 illiyi münasibəti ilə Bakıda növbəti tamaşa təqdim olunacaq.